Də Şəmkirdə, Şamaxıda yol qəzaları qeydə alınıb. Dəyərli izləyicilərimiz, təfərrüatlar nələrdən ibarətdir? İndi izləyib agah olacağıq. Bərdənin Cəyirli kəndində zəncirvari qəza baş verib. Hərəkətdə olan Vaz-2101 markalı avtomobillə Mercedes və Vaz-2199 markalı maşın toqquşub. Yol qəzası zamanı 4 nəfər müxtəlif bədən xəsarətləri ilə Bərdə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Onlar Bərdə rayon sakinləri, Vaz markalı avtomobilin sürücüsü Orxan Süleymanov və sərnişin 23 yaşlı Nərgiz Məmmədova, digər avtomobillərin sürücüləri Elman Cəfərov, Akif Məmmədovdur. Yaralı qadının bədənində və ayağında sınıq və əzik xəsarətləri olduğu üçün xəstəxananın travmatologiya şöbəsinə yerləşdirilib. Vəziyyəti orta ağırdır. Digər yaralılar isə ilkin tibbi yardım aldıqdan sonra ambulator müalicə üçün evə buraxılıb. Bakı-Qazax avtomobil yolunun Şəmkir rayonu ərazisindən keçən hissəsində də qəza olub. Hərəkətdə olan Mercedes-Benz markalı avtomobillə başqa bir nəqliyyat vasitəsi toqquşub. Nəticədə 4 nəfər müxtəlif bədən xəsarətləri alıb. Yaralılar Şəmkir rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Onlardan 30 yaşlı Xaliq Rüstəmov, 51 yaşlı Cabir Səfərov və 33 yaşlı Müseyib Zamanov travmatologiya şöbəsinə yerləşdirilib. Bir nəfərin vəziyyəti isə qənaət bəxşdir. Daha bir qəza Şamaxı rayonunun Pirqulu yolunda qeydə alınıb. Rayon sakini 53 yaşlı Arif Zərbəliyev Kia markalı minik maşını ilə Şamaxı istiqamətində hərəkətdə olan zaman idarə etməni itirib və avtomobil yoldan çıxara qaşıb. Qəza nəticəsində sürücü və onun sərnişini 35 yaşlı Samirə Manafova müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar dərhal əraziyə çağırılmış təcili yardım briqadası tərəfindən Şamaxı rayon mərkəzi xəstəxanasına gətirilərək cərrahiyyə şöbəsinə yerləşdirilib. Sürücü xəstəxanada həkim müayinəsindən keçirilib və onun içkili olduğu məlum olub. Faktlarla bağlı araşdırmalar aparılır.